Quran-ı Kərimin Zümər surəsinin 53-cü ayətində o ümitsizlənən insanlara Allah bir motivasiya verir. Böyük alimlər, məsum imamlar, Əhl-i Beyt imamları bu indi oxuyacağım ayəni Quran-ı Kərimin ən ümid verici ayəsi adlandırıblar. Yəni Quran-ı Kərimdə günahkara bundan ümid verici ikinci ayə olmadığı qənaətindədirlər, bu fikirdədirlər. Allah Teala buyurur: "Qul ya ibadiyellezine esrafu ala enfusihim la taqnatu min rahmetillah." Allah şahidim, mən əli boş, üzüqarə, biçarə, günahkar bəndə bu ayə yadıma düşəndə, o ayəni xatırlayanda içimdə bir ümid hissi yaranır. Allah buyurur Peyğəmbər salavatullaha ki, "Qul, ey mənim rəsulum, ay mənim aləmlərə rəhmət olaraq göndərdiyim Peyğəmbərim, insanlara de." Hansı insanlara? "Qul ya ibadiyellezine əsrafu ala enfusihim." Ey özlərinə zülm edən bəndələrim, ey günahkar bəndələrim, ey Allahın onlara rəhm etməsindən ümidsizlənən bəndələrim. Onlar ki, artıq deyir, bu günahla Allah məni bağışlamaz. Bu qədər günahla Allah tövbəmi qəbul eləməz. Mən əminəm ki, daha bağışlanmaram deyən bəndələrimə de ki, la təqnətu min rəhmətillah. De ki, mənim rəhmətimdən naumid olmasınlar. Görün bizim nə qədər mərhəmətli Allahımız var. Necə rəhimli Allahımız var. Ona görə möhtərəm müsəlmanlar, əziz səsimi eşidən, məni dinləyən cəmaatımız, çalışağın, mehriban olağın, çalışağın, bir-birimizi bağışlaya biləyik. Bağışlayağın ki, Allah da bizi bağışlasın.